Yeni video ilə qarşınızdayıq. Bugün yəni dünya rekoru mənim əlimdədir. Yəni Minecraftda. Deməli normal yəni Minecraft oynayıram. Görmüş, görürsüz də hər halda. Baxın, burada 5 dənə büyücü var. Bax bu 1, bu 2, bu 3, bu 4, arxasında da var. Bir dəqiqə. Bu da 5. Baxın, mənlik bir şey yoxdur. Ya iki köyün birləşməsinə yaran, ya da nəsə. Bunun altında da tam burada bir dənə madən var. Biraz kəşf eləyəndə gördüm. Deyəsən buralarda idi. Aha, deyə buradadır. Bunun altında da stronghold var. Aha, deyə ha buradadır. Onun altında da stronghold. Yəni mənlik bir şey yoxdur. İnanmırsınızsa yəni bilmirəm, nəsə random bir seed açdım, girdim. Yəni şey, cəngəllikdə doğuldum da yəni. Cəngəllikdə doğuldum, oradan kasıdım zat. Hətta mən 41 dənə elmas da çıxıb, bir dənə madən var. Orada çoxlu elmas var idi və yəni elmas set eləməyə dəydi və bu da belə elmas. Yəni istəyirsinizsə, yəni inanmırsınızsa, yəni bu hər yerdə paylaşın. Yəni istəyirsiniz ki, harda paylaşırsınız paylaşın, amma bu mümkün olduğunu. Çünki yəni mən burada Bedrock sürümü oynayıram, yəni bir dənə baxın. Yəni bir dənə belə bax sürüm yəni. Bax, Steve də karakterim. Bax ayarlara girirəm. Ayarlarda heç bir problem yox. Bax ayarlar belə. Operator kimi girmişəm bax. Toxum, aha toxumu var burada. Baxın seed burada. Seed buradan yazıb gidə bilərsiniz yəni. Seed'i buradan yazıb gidə bilərsiniz. Yəni istədiyiniz kimi oynayın. Yəni mənlik deyil. Yəni siz də gedin, yəni Stronghold birinci hiylə ilə creative keçin. Stronghold şey axtarın. Ondan sonra da gəlib bu köy çıxanda mənə güvənəcəksiniz. Nə etsə sağ olun.